Çeçenistan lideri Ramzan Kadyrov bir neçə günlük işdə olmamasına aydınlıq gətirib. Belə ki, Kadyrov 11 fevraldan başnazir Müslüm Xuçiyevi öz yerinə əvəz edici təyin edib. Dağ zirvəsinə 2 günlük səyahət etdim. Qar və güclü külək səbəbindən azca xəstələndim. Temperatur və qrip, Kadyrov Telegram kanalında yazıb. Kadyrovun sözlərinə görə artıq 16 fevraldan iş başındadır.